Avray Viza təmsilçilərimizdən olan Dilarə Kazımovanın ən cazibədar bədən quruluşuna sahib olan xanım seçilməsi haqda sizə xəbər verdik. Elə bu mükafat alandan sonra Dilarə ilə görüşdü və həqiqətənmi Dilarə bu mükafata layiqdir ya yox? Elə kameramız önündə Dilarə bütün cazibədarlığını nümayiş etdirdi. Gəlin birlikdə baxaq. Gözəlliyi, geyimi və cəsarətli pozalar verərək şəkillər çəkdirən müğənni Dilarə Kazımovanın paylaşımları sosial şəbəkədə xeyli müzakirələrə səbəb olur. Onun bu cəsarətini tənqid edənlər olduğu kimi, tərif yazanlar da çoxluq təşkil edir. Elə Dilarəni görər-görməz haqqında yazılanlara münasibət aldıq. Gözəl, mən bugün çox gülmüşəm, çünki hamısısa rəyləri mən oxudum və mən başladım gülmək. Çünki hərdən bir rəylər yəni adamı çox güldürə bilər və mən buna şadım, çünki belə reaksiya, mənim belə bir reaksiya verir, mən gülürəm. Kazımova haqqında tənqidi fikir yazanlar, onsuz da müğənni sizin yazdıqlarınızın heç birini nə görür, nə də oxuyur. Ona bu işdə kömək edəni isə... Pis rəyləri komandam silir və mən onları görmürəm. Yəni, istəmirlər ki, onlar mən stres yaşayım yəqin ki. Amma mən stres yaşamıram, çünki hər kəs öz fikrini bildirə bilir. Dilarə hətta o şəxslərə ismarıc belə göndərdi. Etik. Səviyyədə onu bildirin, çünki pis yazanda öz evdə göstərdiyi tərbiyəni göstərir və bu çox pisdir. Və mən həmişə deyirəm ki, siz bu sözü mənə demirsiniz, özünə deyirsiniz, çünki hər kəs görür siz nə yazırsınız və bu düzgün deyir. Yəni, özünüzü fikirləşin, evdəkilərinizi fikirləşin, çünki artıq nəticə belə gəlir. Müğənninin paylaşdığı sonuncu fotosessiya xeyli müzakirələrə səbəb olub. Ancaq Kazımova deyir ki, o şəkillər hələ nədir ki? Hətta orada bir az da açıq şəkillər vardı, onları mən paylaşmadım hələ ki. Hələ ki, belə bir kameran qabağında mən özümü sərbət hiss edirəm və mən bilirəm ki, rejissorlar və s. onlar mən çox sevilir, çünki mən qapanmıram, qaçmıram heç yerə, mən çox sərbəstəm və açıqam kamera üçün. Ən gözəl bədən quruluşuna sahib olan sənətçi mükafatı alan Dilarə Kazımova sevincli olsa da, bu mükafat onu az da olsa utandırıb. Hətta kameramız önündə yanaqları belə qızardı. Mənim üçün çox xoşdur siz, qadın ki, mən sənə qırmızı oldum. Mən çox xoşdur, çox sağ olun. Və hər şey təbii. Məncə ona görə deyirlər, çünki mən hər dəfə aksent qoyuram ki, mən heç bir əməliyyat eləməmişəm vaxtında, yəni eləyəcəm bəlkəm, amma indi yox və sadəcə məncə ona görə, yəni adamlar başa düşürlər ki, hər şey nə var bu, yəni Allah verdiyi. Cazibədarlığından danışan Dilarə Show News kamerası önündə hələ bir cazibədarlığını nümayiş etdirməkdən də çəkinmədi. Aça bilərəm, yəni presi görəcəksiniz, yaxşı gəlin açım. Kazımova deyir ki, təbii gözəlliyə sahib olsam da, gələcəkdə mütləq lazım olarsa, estetik əməliyyata müraciət edəcəm.